Gürcistanın paytaxtı Tbilisi'nin yaxınlığında Aşağı Soğanlıq qəsəbəsində ötən gün axşam saatlarında ağır yol qəzası baş verib. Yüksək sürətlə hərəkət edən avtomobil öncə işıq dirəyinə çırpılıb, daha sonra isə piyadaları vurub. Hadisə nəticəsində 25 yaşlı qadın və onun 4 yaşlı uşağı hadisə yerində dünyasını dəyişib. Xəsarət alan 4 nəfər xəstəxanaya çatdırılıb. İkisinin həyatını xilas etmək mümkün olmayıb. Onlardan biri 7 yaşlı uşaq olub. Ölən və xəsarət alanlar Məmmədovlar ailəsinin üzvləridir. Onlar toydan qayıdarkən qəzaya düşüblər. Qəzanı törədən sürücünün hadisə yerindən qaçdığı bildirilir. Gürcüstanın Daxili İşlər Nazirliyi faktla bağlı istintaq aparır.